Xəbər verdiyimiz kimi Gəncədə 22 yaşlı Pəri Allahverdizadə qətlə yetirilib. Hadisəni törətməkdə şübhəli bilinən mərhumun qardaşı Əli Ceyhun oğlu Allahverdizadə peşəkar idmançı olub. WKF karate növü üzrə bir sıra turnirlərin qalibi olmuş. Əli Allahverdizadə vətən müharibəsində də iştirak edib və Şuşa, Füzuli və Qubadlının işğaldan azad edilməsinə görə medalları ilə tərtib olunub. O, ordu sıralarında müddətdən artıq hərbi qulluqçu kimi xidmət edirmiş. Qeyd edək ki, hadisə Gəncə şəhər Şahsevənlər küçəsi 106 ünvanında baş verib. 2001-ci il təvəllüdlü Pəri Allahverdizadə Boğaz nahiyəsinin kəsilməsi səbəbindən vəfat edib. Gənc qızı kəsici, deşici alətlərlə qətlə yetirməkdə şübhəli bilinən onun qardaşı Əli Allahverdizadə saxlanılaraq istintaka təhvil verilib.